Salam hörmətli izləyicilərimiz, bu günlər sizə Xırdalanda Abşeron City kompleksində əla bir mənzil təqdim etməyə gəlmişəm. Çox gözəl bir mənzərəsi olan hündür mərtəbəli binanın 14-cü mərtəbəsində olan bir mənzildir. İki otağa düzəlmədir. Hal-hazırda qonaq otağını sizə göstərim. Ümumi sahəsi 45 kvadratdır. Qəşəng açıq rənglərdən istifadə olunub, pərdələr asılıb, lüstrlar, işıqlandırmanın hamısını ev yiyəsi asıb. Buradan mətbəxə belə bir keçid var. Mətbəx ev yiyəsi iki hissədə nəzərdə tutub, sağda və solda yerini qoyub. Gəlin sizə göstərim yataq otağını. Belə qəşəng bir yataq otağımız var. Yataq otağından balkona keçidi var. Evimizin qiyməti 89.500 manat təyin olunub. Real alıcıya endirim təbii ki olacaq. Gəlin sizə göstərim hamam otağını. Qəşəng belə bir hamam otağı var. Gördüyünüz kimi qəşənglər kafelərdən də istifadə olunub. Gəlin baxın, əsas yolun Heydər Parkla üzbəyüzünə yerləşir Abşeron City kompleksi. Səliqəli bir kompleksdir. Geniş həyətyanı sahəsi var. Parkinq üçün yer də var, uşaqlar üçün meydança da var. Qəşəng yerdir, yəni bəyənəsiniz. Yolun o tərəfi də düz Heydər Parkdır. Yəni ki, piyada gəzməyi də rahatdır. Bakıya gediş çıxışı da çox rahatdır. Bu günə bu qədər, sağ olun.